Qanunsuz erməni silahlı birləşmələrinin tərkibində Xocalı rayonunun Meşəli kəndində soyqırımı törətməkdə təqsirləndirilən Vagif Xaçaturyanın cinayət işi üzrə məhkəmə istintaqı yekunlaşıb. Meşəli kəndində soyqırım törətməkdə təqsirləndirilən Vagif Xaçaturyan 7-ci dəfə hakim qarşısına çıxarıldı. Danışır ama yaxşı danışmır. Ha, sen yaxşı oğlan olubsan, onu görür de beni. İskender, benim kardeşim kimi olub ben. 5-6 il benimle İskender, Bakıya Stepan'a gerdeşmişim bir yerde. Bu dəfəki prosesdə Meşəli kəndində soyqırım törətməkdə təqsirləndirilən Vaqif Xaçaturyanın cinayət işi üzrə sonuncu hadisə şahidi ifadə verdi. Şahid Azay Kərimov Xaçaturyanı Meşəli hadisələrindən öncə tanıdığını və o zaman bir nömrəli terrorçu qrupların rəhbərləri Samvel Babayan, Armayis, Köçəryan, Balasanyan və Serk Sarkisyan olduğunu, adları çəkilən şəxslərin dəstələri Qarabağın müxtəlif rayonlarına, kəndlərinə, şəhərlərinə daxil olub, münaqişə yaradaraq anti-Azərbaycan təbliğatı apardığını dedi. Hadisə şahidləri, zərər çəkmişlər və onların hüquqi varislərinin ifadəsi tamamlandığı üçün hakim Vaqif Xaçaturyanın cinayət işi üzrə məhkəmə istintaqının yekunlaşdığını elan etdi. Bugünkü məhkəmə prosesində hakim Vaqif Xaçaturyanın cinayət işi üzrə istintaq materiallarını məhkəməyə təqdim etdi və prosesdə sonuncu hadisə şahidi olmuş Azad Kərimov ifadə verdi. Öz ifadəsində Meşəli hadisələrindən öncə Şuşa qərargah rəisi olduğunu və həmin dönəmdə Vaqif Xaçaturyanın münaqişə və milli iksirliyi yaratdığına görə həbs edilərək Şuşa türməsinə aparıldığını və orada bir ay müddətində saxlandıqdan sonra öz qol damarlarını doğradığı üçün türmədən xəstəxanaya etap edildiğini bildirdi. Vaqif Xaçaturyan da hadisə şahidi olan Azay Kərimovu tanıdığını və həqiqətən də onun tərəfindən həbs edildiyini məhkəməyə öz ifadəsində bildirdi. Onlardan 4 nəfəri işə gedirdilər. Biz Moskvişdən. Maşınlar işə gedirdik. BMP binamı bizim üstünə. Maşını qırağa çəkdik. Mən bilmişəm. Bilmirəm, Moskvişdən nətərə çıxardılar, hara tulladılar o 4 nəfərin. Qabağıva, Nitsovuniz. Növbəti məhkəmə prosesi noyabrın 7-sinə təyin edildi. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər.